məsələm, köçürtürlə başqa söhbət. Acı vulkan partlamayacaq. Heç o vulkan partlamayacaq. Yasin, hə, bizim kvadratımız. Qaz yoxdur. Bir danışsın, bir danışsın. Aha. Danış. Buyurun, özünüzü təqdim edin. Əliyev qıda, professor, rəssamlar itibarqının üzvü, alim, sənətim, sübutum hamısı. Burası infarktım deyənə, yəni cəmiyyətdə gedib işləyəm, burası məhdudiyyətində də öyləm. Burada ben məsgünləşim, buna təmiz havasına görə mən gəlmişim. Ancaq su yoxdur, gör nə qədər burada insanlar var. Bir dənə döyür, iki dənə döyür. Bunlar insandır. Cəmiyyətin, prezidentin verdiyi fərmana görə, qanuna görə Azərbaycan vətəndaşlarıdır. Bunlar nəfəs almalıdır. Bunları heç nə olmazsa suyu, qazı olmalıdır. Çörək bir tər insan tapa bilər. Ən əsas məsələ budur. Su yox, qaz yox. İnsan nə etməlidir? İşıqdır, işıq cəhənnəm, işıqdır bir yalan falan. Ən əsas sudur, qazdır. Bax, bunlar yoxdur. Bu insan nə etməsə? Əsas problemimiz nədir? Əsas problemimiz. Əsas problemimiz budur ki, gəldilər, dedilər ki, burada köçülməlidir vulkandır. İcra hakimi İradə xanımla görüşdük. Dedi, heç var burada nə köçülməyəcəklər. Niyə görə ki, əgər partlasa, partlayış olarsa, fövqəladə, o fövqəladə səlahiyyətinə aiddir. Bizi tərif etmirlər. Ancaq məhkəmə olar başqa şeydir. Əşşi, ona inanmıyor. Bizi şəraitimizi qursun. Ay, yetişi məhkəmədir. Bu kim danışa bilər? Buyurun, xanım, sizi təqdim edin. Həsənov bəyim. İndi bax, biz burada, bizə deyirlər ki, siz buradan çıxacaqsınız. Sizi tökəcəyin çölə. Əsas problemimiz. Əsas problemimiz bizə vulkandır. Bizə deyirlər ki, vulkan partlayacaq. Sizi atacağın çölə. İndi bizi çölə atacaqlar. Və bizə nə, heç bir gün, prezidentimiz bizə gün ağlamalıdır. Biz də üzümüzü tutmuşuq prezidentimizə, xahiş edirik. Bizə gün ağlamalıdır. Sizə kim deyir? Baxın, baba, bizə kim deyir? Bizi məhkəməyə veriblər. Abşarın, bəli, məhkəmə deyir ki, sizi atacağın çölə, evinizdən çıxacaqsınız, sizi çölə atacağın. İndi bizi çölə atdı. Məhkəmə bizi çölə yerləşməliyik. Siz mənə az öncə danışanda dediniz ki, icra başçısının qəbulunda oldunuz. Bax, nə danışdınız? Orada dedi ki, biz şey eləyəcəyik, yazıq, siz yazıqsınız, niyə gedib orada ev tikibsiniz? Əgər mən yazıq idim, mənə torpaq satmayardı, mən də burada ev tikməyərdim. Mən nə bilirdim, bura vulkandır, düzdür. Mənə o vaxtlar deyərdi ki, bura vulkandır, mən burada ev tikməzdim. İndi mən ev tikmişəm, deyir vulkan partiyi, səni atıram çölə. Məni çölə çəkəcək, mən hara gedəcəm? Mən də prezidentimizdən xahiş edirəm, bizə kömək eləsin, bizim cəmaatımıza kömək eləsin ki, bizə bir gün ağlasın, çıxardır da bizi qoy çıxarsın. Bəs evlərimiz söküləndə, yəni bir müqavilə bağlanırmı təzminat ödənsin? Deyil, heç nədə vermirik sizə. Heç nədə vermirik. Deyil, heç nədə vermirik, sizi atırıq çölə. Aha, bizi çölə atacaq, biz hara gedəcəyik? İşiniz hansı məhkəmədədir? Bizim işimiz Abşeronda. Burada bizim qazımız yox. Bizə su vermirlər, bizə işıq vermirlər. Yolumuz palçıq. Biz yarıya qədər palçıqdayıq. Mən hasarlarla uşaqlarımı məktəbə aparıram. Bütün gün o hasarlarla uşaqlarım yıxılır yerə. Biz hara getməliyik? Bütün cəmaat hamısı qaloş ayaqlarında düşürlər yola, qonşular. Hamısı gedirlər palçıqda. Biz necə getməliyik? Bizə gün ağlasılar. Azərbaycan vətəndaşıyıq da. Biz başqa yerdən gəlməmişik ki bura. Düzdür? Biz Azərbaycan vətəndaşıyıq. Bizə kömək eləsin prezidentimiz. 13 nəfərə niyə məhkəməyə veribdir? Biz baş açmırıq. 54 nəfərik, 54 evik. Gör, burada nə qədər ev var. Bir fikirləşdilər, bir yerə bizi qoysular. Bizə deməsələr ki, siz buradan çıxın. Biz çaxara gedək. Torpağı kimdən almışdınız, xanım? Bələdiyyədən almışıq, icradan almışıq. Bizə onlar satıblar ki, biz almışıq. Biz öz başına gəlib buranı zəhv edəməmişik. Siz torpaq alan zaman bura belə ərazi olduğu, yəni vulkan ərazi olduğu... Bilməmişik, xeyr, bizə deməyiblər. Biz torpaq gəlmişik, bizə satıblar, biz də almışıq, ev tikmişik, evi də öz başına tikməmişik. Bura gəliblər, biz onlardan icazə almışıq. Haqqını vermişik, sonra ev tikmişik. Öz başına biz ev tikməmişik burada. İndi də biz haqqımızı tələb eləyirik, sonra biz buradan çıxarırıq. Haqqımızı verməyincə biz buradan çıxmanırıq. Toyuq damı da tikirəm, deyir ki, mənim haqqımı ver, sonra tikinən. İndi mən də haqqımı tələb eləyirəm, mənim haqqımı versin, sonra mənim buradan çıxarsın, atsın çölə, məhkəməyə məni versin. Niyə verir məni? Nə əsasına məni məhkəməyə verir, mən bilmirəm. O dağın da vulkan olmasını... Bizim evimizin arxasını bir 10-15 gün bundan qabaq qazanda biz bilirik ki, gedib soruşmuşam ki, niyə qazırsınız? Deyiblər ki, vulkan partlayacaq, lavası gələcək. Ondan sonra biz bilmişik. Yəni bu yaxınlarda bilmişik. Bəli. Bu göründüyü bax bu da. Bəli, bəli. Mənim evimin arxasıdır. Bəli. Mənim evimin arxasıdır. Bax belə. Amma apasını yerdə mənəm.
Ancaq mənim adım yoxdur məhkəmədə. 13 nəfəri çağırıblar. Ancaq ən qorxulu yerdə mənəm əslində. Aydındır. Ümidəm ki 100% ki prezident bunu bilmir. Bilsə bizə əlac eləyəcək. Bəli, bəli. Buna əminəm. Buyurun siz də özünüzü təqdim edin. Mən Cəlilov Cəmil. Mən də burada, yəni burada yaşayan cəmaət kimi mən də yaşayıram burada. Biz Abşeron rayonu icra hakimiyyəti bizi məhkəməyə vermişdi. Biz getdik məhkəməyə 14 nəfər. Abşeron rayonu icra hakimiyyətinin hüquqşünası orada hakimə dedi ki, yəni bu ərazi Abşeron rayonunun yəni hökmündədir. Biz dedi sizdən xahiş edirik ki, bura bu ərazidə yaşayan insanlar buranı söküb buranı öz güclərinə tərk eləsinlər. Yəni özləri söküb bəli, biz özümüz, yəni biz özümüz çünki biz orada yəni sual verdik ki, yəni biz burada bu qədər ev tikilir. Yəni burada tikilən evlərin heç biri yəni icazəsiz olmayıb. Yəni hamı haqqını verib, pulunu verib evini tikib. İndi də gəlib deyirlər ki, bizim orada xəbərimiz yoxdur. Siz oranı gəlib məskunlaşmısınız, zəfət eləmisiniz. Yəni belə bir şey də olmur. Biz getdik icra hakimiyyətinin qəbulunda olduq. İcra hakimiyyət dedi ki, mənim oradan xəbərim yoxdur. Deyir ki, bəs biz filankəsdən torpaq almışıq, filankəsə haqq vermişik. Deyir ki, yox, elə bir şeyləri mən çıxartmışam işdən. Mən elə bir işçim yoxdur. Şəxsən prezidentin fərmanı var ki, ev tikilibsə, onun kirişəsi bağlanıbsa, o evi əhalini incitmədən, yəni sökülməlidir. Əgər qanunsuz yerdə tikilibsə, yəni əhalinin haqqını verib sonra ora sökülməlidir. Amma bunlar bizə deyir ki, yox, siz oranı öz gücünüzə sökməlisiniz. 54 ev isə 54 evdə hər birindən 5 nəfər yaşayırsa, bu nə qədər adam edir? 500 dənə başlıqlı adam edir. Bir kəndin əhalisi nə eləməlidir? 2013-cü ildə mən həmin icra hakimiyyətinə 400 manat pul ödəmişəm, əlimdə çekim var kiftan sonra. Deyir ki, bu yalandır. Deyir ki, yalandır. Necə üçün ödəmişdiniz? Ev tikmək üçün də. Yəni ki, mən Mehdiyeva Esmira. Yəni, mən ev tikmək üçün bələdiyyə zədə heç kimə pul verməmişəm. Mənə dedilər icra hakimiyyətən pul ödə, apardım, ödədim 400 manat ev tikilməsinə görə. Yəni, qərar da verdi, icazə verdi ki, icazə verilir ki, bu orada ev tiksin də. Məsələn, 3 sot torpağın içində kvadratı ilə evin tikilməsini o qərarda yazdı. 14 ailə məhkəmə verin ailələr arasında sizə mi? Yox, mən vermişəm. Olmamışam orada. Başqa buyurun. Evi tikmək üçün hamımız pul vermişik. Aydındır. Buyurun. Zərər çəkənlər buyursun. Buyurun, özünüzü təqdim edin. Ələşbər Vaybəniz. Mən burada 2015-dən yaşayıram. 2015-də torpaq almışam. Sotu 1900-dən. 5000-ə qədər mən pul ödəmişəm. 1550 manat mən mübarizin vaxtında nəzarətçi Fuad, mübarizin vaxtında mən pul vermişəm. İndi deyir ki, mənə dəxli yoxdur. Mənim evim indi qalıb yarımçılıq. Qoymur tikməyə. Adını çəkdikləriniz kimdir? Bura nəzarətçi olub o vaxtı. 2015-də. İcra hakimində deyir ki, mən onları tanımıram. Heç nə Fuadı tanıyıram, nə onu tanıyıram. Heç kimi tanımıram. Mənim işçilərim deyil. Bəs siz tikdiyiniz zaman hər hansı bir mane oldu mu sizə evinizi tikilən zaman? Yox, gəldi, prosto gəldi, 2-3 daş qalxmışdı, sökdü. Sonra bizdən pul istədilər. 1550 manat pul vermişəm. Başqalarına da pul vermişəm. Uçaskovasına qədər. Bu ildə yenə pul vermişəm, amma xeyri yoxdur. Təzədən ən azı 1000 manata qədər, ən azı 1000 manat pul istədi ki, pul ver tikinə. Hə, icazə ilə, yəni pul, yəni icazə. Pul ver, rüşvət ver. Yəni verdiyi bələdiyyə o şey dəyişirilib. İndi evin üstünü örtməyə icazə vermir də bu xanım. 5 adam bir otaqlı evdə yaşayır. Yəni indi deyir, o bir şey bələdiyyədə əlavə bir elə pul ver yenə üstün vurmağa icazə verir. Fintan mintada pul istəyiblər, evi tikməyə də pul istəyiblər, adca kanalizasə qazmışıq pul istəyiblər, klişəni vurmağa da pul istəyiblər, pulsuz burada heç nə olunmayıb. Pul kimin cibinə gedib, kim alıb bilmirik. Ancaq bizə deyirlər ki, siz öz əllərinizlə evinizi sökün, çıxın buradan. Bu hansı qanunda var? İkilən evlərə zabor çəkmək istəyirsən? Bəli, evin arxası açıqdır, iqtiram səhətindədir, məşiqdə. Zabor çəkməyə pul verməlisin. Bəli, o haqqında danışdıqları vulkan ərazi deyək də. Yəni olar mı oranda bir dənə çəkək? Yəni çəkə olar. Olar, qalxa bilərsiniz. Ora əslində xətt çəkilməli idi ki, insanlar ayaq qoyulmasa. Xətt olmur. Oranı bir 15 gün qabaq çəkiblər. 15-20 gün qabaq çəkiblər. Bir o danışdığımız haqqında danışdığımız ərazini də çəkək zəhmət olmasa. Vulkan budur var. Aha, bəli, bu qazıntı torpağı gəlib kanal kimi qazıblar ki, yəni oradan keçmək olmaz. Nə gün dəyik? Bax çəkin, bax. Hə, yəni yollar filan çox bərbad gündədir həqiqətən də. Bax, heç bir dənə bir sözümüz yalandı bizim. Aha, bəli. Haqqında danışdınız. Bu onlar yəni iddia etdikləri icra hakimiyyəti, yəni vulkan bəli, bəli, dağ ərazisində
üzr istəyirəm. Bizə orada Abşeron rayon məhkəməsində, yəni hakim dedi ki, əgər siz ora xətt çəkmisinizsə, qoy ondan bu tərəfə, yəni əhali yaşasın. Abşeron rayon icra hakimiyyətinin hüquq şansı deyir ki, xeyr, elə bir şey yoxdur. Yəni bu ərazi bütövlüklə boşalıb tərkib olunmalıdır. Bütövlüklə. Yəni əslində qalan onlar oradan o tərəfə xətt bəyəri, məsələn, kanal qazıblar ki, yəni burdan oyca keçmək olmaz. Amma indi bu dəqiqə amma bu ərazini də icra istəyirlər ki, yəni bu ərazi də sökülsün. Nə iş görürlər, gecə ilə görürlər. Bunların Ya səhər durdunuz, gördünüz qazılmaq. Gecə saat 7-də çıxmışam, traktor istə soruşuram, deyirəm bura niyə qazılsın? Deyir, mən bilmərəm, gedin icrada soruşun. Odana, uşaq odana, anı çəkinə və oranı qazıblar. İcra, icranın özü bizə deyir ki, Elçin müəllimə, Abşeron məhkəməsinin sədrinə zəng gəlib deyib ki, siz bunlara niyə deyirsiniz ki, sizi çıxardırıq bu evdən, evlərinizdən çıxardırıq, niyə? Nə bu sualı icra hakimiyyəti Elçin müəllimə bu sualı verir? Elçin müəllim də Abşeron icra hakimiyyətinin məhkəmənin sədridir. Bunlar yəni özləri hamısı bir qrupdurlar ki, cəmaatın başına bu oyunları atırlar. Bizi çıxardırlar, haqqımızı tələb edirik. Pulumuzu versinlər, bizi çıxarsınlar. Bəli, bəli, versin, məni çıxarsın burdan. Mənim qazım, suyum, heç nəyim yoxdur burada. Bu ərazidə yaşayış üçün yəni... Yoxdur, heç bir mümkün deyil. İstəyir, bizi istəyir, yaxşı yerə çıxarsınlar. Gəlsələr evlərimizi hesablasılar, pulumuzu versinlər, çıxaq gedək. Bəli. Bunlar belədir. Gör nə gündədir, suya baxın. Bu dövlətdə mizdir, nişəyidir. Baxın, bir miqdar nədir ki, bu Azərbaycan... Sabi, siz necə sökülür? Bayıl nədə sökülür? Sizin bayıl bu yaxınlarda sökülür də. Bəli, xaişimiz odur ki, bizə kömək eləsin. Bizim əskəriyə gedən uşaqlarımız var. Mənim uşaqlar indi əskəriyə gedəcək, bir aydan sonra. Mənim uşağı hara yolluyum. Gündə hər tikivdə hesabları gedir ayrı-ayrı. Bu qədər evdən düşür. Heç xəbərim yoxdur. Deyir xəbərim yoxdur. Sizi deyir jüriklər aldadıb deyir. Sizi orada deyir jüriklər aldadıb. Mən deyir jüriklərə özü bunyanı verdik. İcra hakimiyyətində belə deyir. Dəfələrlə dönə-dönə olub ki, haqqı çatmayan evlərin icra hakimiyyətinin texnikası, müəyyən özü şəxsi maşınlarını tutmuş, dövlət maşınlarına qədər gəlib hətta tikintini də söküb, gedib, pul çatandan sonra təzə icazə verib. Bugün xanım özü deyir ki, İradə xanım, mənim burada xəbərim yoxdur. Yaxşı, deyək ki, arada o hansı avliyyəsi milyonlarla pul yığılır burdan. Bu begamotdur ki, bu qədər pul var mənim sizə şəxsən. Bu, hansı dövqətdə yaşayırıq? Bizim kadrat fəqaş idarəmiz var, bizim bu boyda polislər əvəmimiz var. Yəvəş olur ki, hansısa bir ortada bir... Ancaq həmin o adı çəkən fərdi, sayvan şəxsi ki, var idi, Fuat deyilən adam. Onu deyir ki, bir tapaq gətirəkdəsiniz, yaxşı, onun haqqında bir məlumat... Yəni bizə deyir ki, o adamı tapın verin mənə. Yəni deyir ki, sizin jüriklərdir. Tapaq gətirəkdəm, o adam da yuxa çıxır. Başlanan bir adamdır. Bu qədər insandır. 70 yaxın ayvə var ki, burada hal-hazırdakı o məhkəmədə adı çəkmən insanlar ki var. Hər ayvədə 3 adam, 5 adam orada 354 dəfə insan evi. Bu qədər insanın tabihi ilə oynamaq, bu qədər insanları bu sakit əmlanlarını qoyur ki, yaşadığımız bir halda. Milləti niyə bu qədər qaldırır bu ayvə? Bizim başqa orqanlarımız yoxdursa, yanımızın özümüz öz problemimiz özümüz səviyyək. Birinə bugün bir şivə vuranda, bir yumruq vuranda, o qədər orqanlarımız qalxacaq şey var. Bizim hökumətimiz bu qədər müqəti ayağı qaldırmaq lazım deyil. Müqətin problemi özünə kifayət qədər bəs verir. İnsanlar çətin halda yaşayır. Çox çətin yaşayır. Bu şey yol vermək olmaz. Başının müəyyən, yəni ola bilsin dövlətimizin bəlkə də bu Abşeron ərazisində. Xəbəri yoxdur. Bavaza deyil, müəyyən bir insan, hər bir insanın böyük haqqı var. Bizim prezidentimizin xəbəri yoxdur prezidentimizin. Xəbəri olsa bunlar bir öz başlarının bir belə oyunlarda çıxmaq. İnsanları bu qədər başlı başına, bu qədər insanların haqqına girmək olmaz. Thank you.